Sen nasıl yepyeni bir videoma hoş gelmişsiniz. Bu videoda biz sizinle Kubik Rubik düzeldi. Böyle Kubik Rubik'imi getirdim. Kubik Rubik'im ben bir izini yığabilirim. Yani açıq deyim, bir izini yığabilirim. Bu videonu da böyle çekirəm. Yani təsadüfən dedim kameraya koyayım çekeyim. Mesela heç nə ağlama gəlmədi. Kubik Rubik düzeldi. Bəli, Kubik Rubik'i qarışdırdım. Bir üzünü yığacağım mən indi. Ağ üzünü yığacağım. Baxın, sonra deyəcəm necə yığdım. Baxın. Ben yığdım dostlar. Ağı yığdım. İndi gəlin. Hansını yığım? Mavini yığım. Gəl mavini yığım. Gördüğünüz gibi mavini de yığdım, ama diğer yüzler kalıp olur, siz de yığmağı öğrenmeye çalışacağım. Yani bir yüzü öğrenmişim, hala bir yüzünü çok vaxta öğrendim ben. Böyle bu mavi yüzü yığdım. İndi gelin size necə yığdığımı başlasam. Yani bu hazırlamadığım bir videoda. Elə belə çəkirəm, yani boş vaxt tapdım, istedim bir video çəkirəm, ağlıma böyle bir... Böyle bir video gelmedi. Video açanda yani dedim ki kubik ağacı çekeyim. Şimdi bu necə elədiyimi size öğreteceğim. Evvelce ağ rəngi yığmaq için. Hansı rəng olursa olsun. Onu yığmaq için evvelce bir üstə gel. Plus düzeltmək lazımdır. Böyle bir formada. Bəli. Mənim düzeldim o plusu. O plus yani hər adamın özünü nasıl düzeltmək o plusu. Böyle düzeldim. Baxın gördüğünüz gibi 3 hissesini etdim. 1 hissesi kalıp. Al 1 hissesinde. Böyle, gördüğünüz gibi ağancıdan plus düzeltmeyi bacardım. Sonra böyle bir vəziyyət edirik. Üst aşağı. Aşağıda sağdan sola hərəkət. Aşağı yuxarı. Aşağı, soldan sağa. Gördünüz mü? Bura geldi. İndi digərində de eyni hadisəni edirik. Eyni prosesi edirik. Üst, yani bu isə aşağı veririk. Aşağını sağdan sola hərəkət etdiririk. Gəlmədi, eyni yoxdur. Yenə qaytarırıq. İndi əks istiqamətdə hərəkət etdiririk. Belə, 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 belə. Bir daha. Gələnə qədər bu prosesi etməliyik, yəni. Gördüyünüz kimi gəldi. Gələnə qədər bu prosesi etməliyik. Kamera buradadır, mən özümə baxıram. Burada hazırda ona görə bilinmir. Burada da yenə eyni prosesi edəcəyik. Yuxarı aşağı edəcəyik. Aşağıda sağdan sola. Aşağı yuxarı, soldan sağa. Yenə yuxarını aşağıya veririk. Belə bir vəziyyətdə. Belə bir vəziyyətdə. Sağdan sola. Sağdan sola. Belə edirik. Belə. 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 Gördüğünüz gibi bunu da getirdim. Bunu da yığanda yine üstü aşağı veririk. Aşağı sağdan sola hərəkət edir.
Gəlmədi, yenə qaytarırıq. Bir daha belə. Belə üst, aşağı, aşağıda sağdan sola, aşağı yuxarı, bu isə soldan sağa. Bir daha. Gələnə qədər yəni etməliyik bunu biz. Gördüyünüz kimi gəldi. Ümid edirəm videomu bəyənmişsiniz. Bəyəndiyisəniz like atmayı unutmayın və mənim kanalıma abunə olmanı da əlbəttə ki unutmayın. Ya bu video biraz pis alına bilər. Yəni boş vaxtım idi. Bir video çəkmək istədim. Belə bir video ağlıma gəldi. Əgər video pis alındısa bağışlayın. Amma abunə olmayı, bəyəndiyisəniz abunə, like atmayı və abunə olmayı unutmayın. Və bir də onu deyim ki, mən indi bir vlog qoyacağım. Sınaq imtihanı vlogu. İndi 3-cü gün həmin vlogu, 3-cü gün yəni vlogu YouTube-a atacağım. Yəni mənə tamamilə abunə olanlar istəsə, 3-cü gün mənim o vloguma baxa bilər. Sınaq imtihanı vlogu olacaq adı. Bəli dostlar, hələlik sağ olun. Ümid edirəm başa düşdünüz. Sağ olun, salamat qalın.